Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binəyə qəsəbəsində Ülvi Şadlıq evinin yaxınlığında gözəl, möhtəşəm bir 6 qaraj 4 otaqlı evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Çox gözəl bir xüsusi zövqlə inşa olunub evimiz. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, evimizin sağına da, arxasına da belə bir 1 metrə məsafədə keçidimiz var. Gördüyünüz kimi burada yay mətbəximizdir. Bu formada 6 qarajlı evimiz. Gördüyünüz kimi yay mətbəximiz nəzərdə tutulub. Orta birinci mərtəbə, orta təmirdir. Gördüyünüz kimi dəyərli izləyicilər, burada qaraj hissəmizdir. Çox genişdir. 3 dənə, 4 dənə maşın qarajımızda yerləşir. Rigel betonlarla, beton rigel 520 atmalar. Həyətyan sahəmiz 3 dənə də maşın rahatlıqla həyətimizə yerləşir. Və keçid eləyək evimizin içi ilə sizə tanış edeyim dəyərli izləyicilərimiz. Daxil olduqda geniş bir xol qarşılayır bizi, dəhliz qarşılayır. Sağda burada mətbəximiz yerləşir. Panorama pəncərə, gizli işıqlar gördüyünüz kimi burada keçid olunur balkonumuza, mətbəxdən balkonumuza olan keçidimiz və burada qonaq otağımız geniş, qonaq otağımız panorama pəncərə ilə, gizli işıqlar, lüstrlar, twistentimizə qədər çox möhtəşəm bir dizayn verilib dəyərli izləyicilər. Çox gözəl, xüsusi zövqlə inşa olunub. Keçid eləyək yataq otaqlarımızdan sizlərə tanış edeyim. Bu bizim bir yataq otağımız, geniş yataq otaqları. Bu bizim sanuzel sanitar qovşağımız, bütün aksesuarlar qoyulub istifonlandı. Bu bizim ikinci yataq otağımız. Gördüyünüz kimi. Bu bizim üçüncü yataq otağımız dəyərli izləyicilər. Üç yataq otağı, bir qonaq, bir mətbəx, sanuzel, hamam. Qiymət isə dəyərli izləyicilər 84 min manat real alıcıya. Gözəl bir endirimimiz olacaq, ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz inşallah.